Salam değerli izleyiciler. Sizinle mən Könül Məmmədova. Bilirsiniz ki, axır zamanlar zəlzələ ilə əlaqədar hamının deyərdim ki, mənim de canıma qorxu düşüb ve istəyərdim ki, zəlzələ haqqında əvvəlcədən bir məlumat gələn bir proqramım olsun ve yəni Allah eləsin ki, zəlzələ olmasın, amma o proqramın olmağı daha yaxşıdır. Bu, hər Android telefonda bu uygulama var. Bunun için Android telefonu olanlar daxil olurlar nastroyka ayarlara ve burada daxil olurlar. Bir dakika, indi göstereceğim size. Yazılıb bezopasnost i ekstrenni sluchi. Təhlükəsizlik və ekstra vəziyyət. Ve burada görürsünüz yazılıb geolokasiya ve ekstrenni sluchi. Bir de apavişenye o zemlitresenye. Mende yazılıb включено. Bak burada bu bağlı olanda size haberdarlık gelmir. Ama bu açık olanda ise sizin telefonunuzda yanınızda olsa, Allah uzaq eləsin, zəlzələ olsa, size bu haqda əvvəlcədən bir, baxın, əvvəlcədən hardasa bir dəqiqə qabaq məlumat gələcək. Baxın ki, bu necə işləyir yazılı. Pasmatik belə. Deyir ki, deyir ki, necə deyir, hamısını sizə başa salır. Gözlüyün ya. Aha, bunu sizə göstərmək üçün elədim. Aha, Получать советы по безопасности в случае землетрясения. Məlumat alın ki, əgər zəlzələ olsa nə etmək lazımdır. Baxın, onu da bunu da belə eləyib baxaq. Bu da Google'da. Yazıb ki, zalesti pat kravat ili stol, kravatın veya stolun altına girmek lazımdı. Pencereden uzak dayanmak lazımdı. Mebelden uzak dayanmak lazımdı. Ya açıklığa kaçabilirsiniz, kaçmak lazımdı. Tok yerinden uzak dayanmak lazımdı. Bunların hamısı hakkında da size malumatı burada gösterir. Yani ağıllı telefondan istifade etmek lazımdı. Mütlek. Allah eləsin, zəlzələ olmasın, ama istifade edin.